Müsahibede bildirir ki Milli Meclis işte sade bir yer, yer değil. Orada insan davranışına, danışana fikir verilmeli. Ama çok təəssüf edirəm ki, özü bu qaydalara riayət etmədi. Blogger hiləgərcəsinə elə suallar, təxribatçı suallar vurmuşdu ki, ona cavab verilsə də, verilməsə də o istəyinə nail olurdu. Təəssüf edirəm ki, təcrübəli Vahid Əhmədov bloggerin qurduğu tələyə düşdü və onun yönləndirdiyi istiqamətdə onun istədiyi cavablar verdi. Vahid Əhmədov ölkənin apardığı sosial-iqtisadi siyasəti kölgə altına qoydu. Əgər kölgə altına qoyulubsa, onda bu il 30 milyard manat büdcəmiz necə formalaşdı? Bugünlərdə parlamentə cənab prezidentiniz bildirdiyinə görə büdcəmiz 6 milyard manat da artmalıdır. Nəyin hesabına bu mümkün oldu? Vahid Əhmədov parlamentin legitimliyini sual altına qoyur. İki nəfər deputatın adını çəkir, qalanlarının fəaliyyətini heç edir. Vaxtaşırı deputat həmkarlarımın öz seçki dairələrində qəbul keçirdiyi, ayrı-ayrı problemlər qaldırdığını şahid olur. Vahid mənim, siz bunları niyə görmürsünüz? Suala yazılanda mən fikirləşdim ki, ola bilsin ki, bu aqsaqqal adam üzr istəyə bilər və yaxud da ki, bildirə bilər ki, emosional olub və s. Amma təəssüf ki, yenə də öz köhnə fikrində qalmış oldu. Vahid mənim, sizə elə gəlmirmi ki, 125 nəfərdən təksiz 124 nəfər sizin fikirlərinizin əleyhinə. Belə ola bilərmi? Partiyaları siz heç edirsiniz. Vaxtilə Azərbaycan dövlətçiliyini böhrana aparmış, müstəqilliyimizi itirmək təhlükəsi altında qoyan axıcı və müsahibatı tərifləyib onları seçkilərdə qələbə qazandığını edirsiniz. Və parlamentdə fəaliyyət göstərən digər partiyalar necə? Onların fəaliyyətini siz görmürsünüzmü?